Xəstəfəş suvarma sistemləri idarəsi rayonun 24830 hektar əkin sahəsinin suvarma suyu ilə təminatına xidmət edir. Bu sahələrin suvarılması zamanı su itkisinin qarşısını almaq məqsədilə torpaq kanallarının beton üzlüklə əvəz olunması işləri hər il davam etdirilir. Hazırda rayonun sahələrinin suvarılması üçün su mənbələri ilə birlikdə rayon ərazisində olan 272 ədəd subartezan quyusunun köməyi ilə də suvarma işləri aparılır. Alsafa suvarma sistemləri idarəsi Alsafa rayonunda 24830 hektar əraziyə xidmət edir. Bunun üçün 820 kilometr kanallarımız mövcuddur ki, bunun 194 kilometri beton kanallar, 8 kilometri qapalı boru şəbəkəsi və yerdə qalan 60 kilometrdən bir az çox isə torpaq məzarə kanallardır. Hazırda pay suvarmasını ana əlaqədə olaraq arxa kanallarda təmizləmə işləri aparır. Eyni zamanda torpaq məcərrəi su hissin qarşısını alması məqsədi ilə torpaq kanallarının beton üzləyə alınması işlərinə başlamışdır. Gördüyünüz bu kanal polu arxıdır. Polu arxının uzunluğu 14.5 kilometrdir və həmin kanalın hal-hazırda 2.4 kilometrlik hissəsində e, cari e, Bundan əvvəllər də betonlama işləri ap aparılmışdır. Bu il isə 2 kilometrə yaxın ərazidə betonlama işləri aparılır. Hazırda 1 kilometr ərazidə betonlama işləri yekunlaşmaq üzrədir və bunlar yaxın ki 15-20 günə iş yekunlaşacaqdır. Aksaçay su hambarı da nə qədər su verir? Aksafar ayına. Aksafar Aksaçay su hambarı altında, eee, dənli bitkiyə 5271 hektar ərazidə dənli bitki əkilməsi nəzərdə tutulmuşdur və bunun e, 3200 62 hektarında çəpin aparmışdır. Hazırki vaxtda kimi e, Aksuçay suanbarında indi 3954 kuba yaxın su götürür. Ağsəvar rayonunda 4 su mənbəyindən istifadə edir. Bunlar Aksəvada suanbarı, Həsənçayı, Ağgöl suanbarı və Sübatsan quyularıdır. Neçə Sübatsan quyuları e, var? Ağsəvar rayonunda hazırda 272 ədəd Sübatsan quyusu vardır. Bunlardan ardınca 256-sı işlək vəziyyətdədir. Yerdən yerdən qalanları təmirə və qismən bir hissəsini isə istismar müddətinin başa vurubdu. Yəni əsas su mənbəyi olan Axıstafa çay hidroqovşağı İstismar İdarəsindən su anbarında hazırda 37 milyon kubmetr su mövcuddur. Həmin sudan qəb bölgəsinin əkin sahələrinin suvarılması üçün istifadə edilir. Bu barədə Axıstafa çay hidroqovşağı İstismar İdarəsinin baş mühəndisi Sanan Quliyev məlumat verib. Səvaronəsmə Noyabr rayonu 15-dən başlamışdır. No Səvaronəsmə başlanğıc zaman barında 50 milyon kubmetr su, su vardır. Hal-hazırda bugünkü günə, Noyabr rayonu 28-inə barədə 37 milyon kubmetr su vardır. Qaza bunlardan gündəlik 9.16 kubmetr rayonlara suvarma suyu verilir. Bunun 3.4 kubu Qazaq rayonuna, 3 kub 950 kub metri Aqşəfer rayonuna 2.250 sitə tovlarına verilir. Hal-hazırda suvarma davam edir, mütəşəkkil keçir və bu anbarda da bol suyunuz vardır. Məlumdur ki, keçən illər kimi anbardan Qazax rayonunun bəzi yaşayış sahələrinə içməli suçu kimi verilirdi. Keçən ildən Qazax rayonunda mühtəm bir investisiya açılışı ilə yeni içməli su xətti açıldığından, hal-hazırda biz Qazax rayonuna içməli su kimi su vermirik və təhlükəsiz dairəsi ancaq sığ kənd təsərrüfatı eynətib su veririk. Yalnız anbar sulama. Anbar sulamaya xidmət edir. Rayon statistik idarəsinin kənd təsərrüfatı işləri üzrə baş məsləhətçisi Necat Əliyev rayon ərazisində neçə hektar dənli bitkilərin əkilməsi ilə bağlı məlumat verir. Rayon ərazisində 2023-cü ilin məhsulu üçün e, dənli bitkilər e, 10489.2 hektar olmuşdur. Ümumi e, 32528 ton məhsul istehsal eləmişdir. Məhsuldarlıq olmuşdur 31 sentner. Anel açılmışdır e, 10489 e, dənli bitkilərdən əkilmişdir. Bu gün e, hal-hazırda dekabrın 20-sinə kimi sapın davam edəcəkdir. Hal-hazırda əkili fitir buğdeynə arpa 6788 hektar. Qeyd edək ki, rayon ərazisində dənli bitkilərin, xüsusilə də təhıl və arpanın səpin işləri davam etdirilir. Camran Əskifparalı, Hüfət Təliyev səsdə və Ağstafa